Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu günlərim trading sahəsində doğru bilinən yanlışlar bölümünün ikinci partisini çəkirəm. Demək dostlar, bu e, videoda mən ən çox təlimlər haqqında danışacağam. E, yəni bəzi dostlarımız var ki, dostlarımız yəni bəzi şəxslər var ki, düşünürlər ki, bunu siz də çox gözəl eşitmisiniz, daha doğrusu tez-tez eşitmisiniz. Deyirlər ki, əgər ki bir təlimçi, bir trader belə deyək, öz işini bacarırsa, niyə gedib müəyyən bir qiymət qarşılığında təlim keçir ki, elə bu insan oturub treydinə eləyər, pulunu qazanar da. Dostlar, birincisi bu çox absurd bir fikirdir, çox absurd. Yəni, hər şeydən qabaq bilməlisiniz ki, trading ticarət deməkdir. Ticarət isə bizim real həyatdan götürəndə, məsələn, biri maşın alqı-satqısı ilə məşğuldur, biri paltar alqı-satqısı ilə məşğuldur. Yəni nəticə etibarilə həmin şəxslər tradinglə məşğuldur. Trading ingilis dilindən Azərbaycan dilinə tərcümədə ticarət deməkdir. Trader isə ticarətçidir. Yəni bugünkü gündə bazarda alma armud satan bir şəxs də traderdir və həmin şəxs tradinglə məşğuldur. Amma bizim bugünkü gündə bu sahədə məşğul olduğumuz trading növü isə rəqəmsal maliyyə bazarları üzərindədir. Yəni, məntiqi olaraq biz də hər hansı bir məhsulu alırıq və yaxud da satırıq. Məsələn, biz burada forex valyutalarını alırıq, satırıq, endeksləri alırıq, satırıq. Həm kripto olsun, hər hansı bir səhmlər olsun, nəticə etibarilə alırıq, satırıq. Amma məntiq eynidir, ucuzdan al, bahadan sat cinə. Yəni, yenə deyirəm, real həyatda hər hansı bir alma satan olsun, armud satan olsun, onlarla demək olar ki, bizim bir fərqimiz yoxdur. Sadəcə biz bu işi rəqəmsal olaraq görürük. Burası öz yerində. Gəlin isə yenə deyirəm, ən çox trading sahəsində ən populyar olan miflərdən biri olan təlimlər haqqında danışaq. Belə bir deyim var, yenə də təşəkkürəm, hamınız eşitmisiniz. Deyirlər ki, yaxşı qazanan trader, yaxşı işini bilən trader niyə gedib müəyyən pul qarşılığında təlim keçir? Elə oturar həmin vaxtı pulunu qazanar da. Bax, bu insanları mən əslində qınamıram. Çünki o insanları, belə deyək də, beyni yuyulub, əksəriyyətinin beyni yuyulub və yaxud da trading sahəsinin tılsımından belə xəbərləri yoxdur. Dostlar, trading sahəsi hər hansı bir sizin üçün oyun deyil ki, İstədiyiniz vaxt start game eləyəsiniz, oynayasınız və bezəndən sonra exit eləyib çıxasınız. Yəni, belə bir şey yoxdur. Yəni, Lord ilə deyəcəm, bu sizin üçün GTA deyil, məsəl üçün Counter-Strike oyunu deyil. Yəni, biraz gülməli səslənə bilər, amma çox təəssüf ki, həqiqətən bəzi dostlarımız yəni, bu sahəni oyun kimi bilirlər. İstədiyi vaxtlar sanki əməliyyata daxil olacaqlar, istədiyi vaxt əməliyyatdan çıxacaqlar. Yəni, birincisi bunu qəbul edin ki, belə bir dünya yoxdur. Belə bir dünya yoxdur. Bir traderin müəyyən bir strategiyası olur. Trader oturur qrafik qarşısında, baxır, marketi izləyir, marketi analiz edir. Trader o zaman əməliyyat açır ki, yalnız və yalnız onun strategiyasına uyğun bir setup yarananda, o zaman həmin o trader əməliyyat açır. Əməliyyatın stop və yaxud da TP olma mövzusunun bura bir aidiyyəti yoxdur. Amma hər bir halda söhbət yenə də təşəkkürəm, disiplinli traderdən gedir ha, yəni professional olmayandan yox. Yəni, hər bir disiplinli işinə ciddi yanaşan trader öz strategiyasına sadiq qalır. Yəni, hər uçana qaçana gedib belə deyək, long short açmır, yəni əməliyyat açmır. Amma bu sahədə %90% insan belə eləmir. Elə oturur telefon qarşısında və yaxud qrafik qarşısında, kompüter qarşısında deyir ki, mən oturmuşam, söz-söhdə mən əməliyyat açmalıyım, yəni variant yoxdur. Yəni, çox təəssüf hissi ilə bildirəcəm ki, yəni bu cür insanların yəni qumarbazdan heç bir fərqi yoxdur. Yəni bu cür məntiqlə siz əgər qrafikə baxırsınızsa, siz birbaşa olaraq qumar oynayırsınız və siz qumarbazsınız. Yəni bu belə deyək, müzakirəyə açıq bir mövzu deyil. Yəni birmənalı olaraq bir traderin strategiyası yoxdursa, risk menecmenti yoxdursa, disiplinli deyilsə, elə hər uçana qaçana əməliyyat açırsa, risk menecmentini, kassasını hesablamırsa, bu trader birbaşa olaraq qumarbazdır. Bəs gəlin görək, qumarbaz olmayan traderlər kimlərdir? Qumarbaz olmayan, işi qumar halına gətirməyən traderlər, şəxslər
öz strategiyalarına sadiq qalanlar, öz risk menecmentinə sadiq qalanlar, disiplinə əməl eləyən treyderlərdir. Bəs yaxşı, soruşa bilərsiniz ki, bəs biz bu strategiyanı kimdən öyrənək, necə öyrənək? Baxın dostlar, YouTube-da milyonlarla, milyardlarca video var. Sırf trading sahəsində olan strategiyalardan. Yəni mən öz 3 ilimi sırf YouTube-da olan videolara ayırmışam, strategiyalar öyrənmişəm. Yəni buradan təbii ki, mən heç bir strategiyanı pisləmirəm. Kimsə yəni yanlış başa düşməsin. Hər bir strategiya işləyir. Amma ortalığa win rate söhbəti gedir. Yəni bir strategiya neçə faiz işləyir? Yəni onun effektivliyi nə qədərdir? Və mən hər zaman bütün dostlarımıza məsləhət görürəm ki, bu işi ciddi öyrənəcəksinizsə, yəni bu işi ciddi biznes halına, iş halına, sənət halına gətirəcəksinizsə, mütləq bir işini bilən təlimçidən bu işi öyrənin, bu işin təlimini keçin. Amma nədənsə təlim adı gələndə %90%, %95% insanın canına belə vəlvələ düşür ki, və deyirlər ki, siz də deyirəm, eşitmisiniz ki, yox, təlim nə deyə, təlim keçmək nə deyə, elə bazarda ziyan eləyə-eləyə öyrənərəm də. Yəni bu sadəcə və sadəcə mənasızlıqdır. Yəni burada heç bir məna yoxdur. Və çox təəssüf ki, bu düşüncə həddindən artıq çox yaranıb. Yəni ən azı bir 10 nəfərdən 9-u bu düşüncədədir. Biz gəlin görək necə olur ki, belə bir mifologiya insanlar arasında yaranıb. Dostlar, bu mənim öz şəxsi düşüncəmdir, bu mənim öz şəxsi fikrimdir. Mən elə düşünürəm ki, sırf müəyyən bir böyük bir qüvvələr var, böyük bir qüvvələr. Qəsdən bu düşüncəni insanların arasında yayıblar. Burada məqsəd nədir bu düşüncəni yaymaqda? Ki, insanlar heç bir təlim keçməsinlər, bu işi professionallardan öyrənməsinlər, elə öz başlarına, öz bildikləri kimi trade eləsinlər. Çünki onlara sərf eləyir axı. Böyük oyuncular, market makerlər, indi böyük qüvvələr hər kimlərdirsə, onlara sərf eləyir sizin təlim keçməməyiniz. Çünki bir təlim keçməyən şəxs heç bir strategiyası, qayda qanunu olmayan, nizam intizamı olmayan, disiplini olmayan, risk menecmenti olmayan bir trader onlar üçün demək olar ki, bir qurbandır, bir yemdir. Və onlar heç biri istəmir ki, yenə deyirəm, böyük qüvvələr istəmir ki, siz gedib bu işi professional qaydada öyrənəsiniz. Və ona görə də belə bir mif yayıblar ki, belə bir düşüncə yayıblar ki, sanki təlim keçmək ayıb bir şeydir, təlim keçən də düzgün hərəkət eləmir. Bəs gəlin görək, professional, işini bilən təlimçi sizə nə verir? Yəni, təbii ki, bugünkü gündə Azərbaycanda həddindən artıq çox təlim keçən var. Yəni, özünüz də görürsünüz, TikTokda, Instagramda, Telegramda, yəni, çox insanlar artıq başlayıb təlim keçməyə. Amma onları mən öz şəxsi araşdırmama görə deyirəm, təbii ki, hamısına aid deyil. %90-ı bilərək və ya bilməyərək insanlara yanlış məlumatlar ötürür. Və hər hansı bir, belə deyək, bir şəxs gedir araşdırmadan, eləmədən bir təlimçidən təlim keçir və sonda baxır ki, bu təlimin heç bir effekti yoxdur da, yəni ona heç bir, belə deyək, üstünlük olmadı. Və sonra da gedir, danışır ki, təlimlər hamısı boş şeylərdir, təlimə ödənilən pul hamısı boşdur, elə ən yaxşısı bu işi özün ziyan eləyə qazanmaqdır. Yenə deyirəm, təəssüf ki, belə bir hallar var, çox təəssüf ki, yəni işini bilməyən insanlar çoxdur. Amma ki, mən sizə məsləhət görürəm ki, siz hər zaman işini bilən bir təlimçidən təlim keçəsiniz. Baxın, bilirsiniz ki, mən özüm də təlim keçirəm və mənim keçdiyim təlimlər hamısı göz önündədir. Yəni bu gizlin bir şey saxlamıram. Bütün keçdiyim tələbələrlə təlimdən sonra, təlim bitdikdən sonra video çəkirəm. YouTube kanalımda bunlar hamısı var. Yəni YouTube kanalıma daxil olub tələbələrlə podcast playlisti var. Orada hansı tələbəyə ki, mən təlim keçmişəm, həmin tələbə təlimdən sonra öz, belə deyim, təlim haqqında, təlim sürəsində başına gələnləri, təlimin effektivi barəsində hamısını nöqtəsinə, virgülünə qədər tam səmimi şəkildə danışır. Yəni YouTube kanalıma daxil olub oradan hamısını tam şəffaf şəkildə izləyə bilərsiniz. Baxın, bu şəkildəki şəxsi bəlkə bir çoxunuz tanıyırsınız, bəlkə də tanımırsınız. Bu dünyanın ən güclü investorlarından biri, mənə görə isə bir nömrəsi olan Warren Buffettdir.
Yəni təsəvvür eləyin ki, bu insanın bundan sonra pulu bəlkə bir 200 il, 3 il, 100 il bu yaşasa buna bəsdir həqiqətən. Yəni adam investordur, yəni mənə görə bir nömrəli treyderdir. Amma adam neynir? Gedir müəyyən bir seminarlar keçirdir və bu seminarlarda pul qarşılığında keçirdir. Baxın dostlar, pul qarşılığında keçirdir. Yəni elə belədən yox. Kitablar yazır, o kitabları da pul qarşılığında satır. O zaman onda biz belə düşünürük. Deyək ki, bu insan milyarderdir də, trilyarderdir. Bu kitabları da pulsuz satsın, yazdığı kitabları da pulsuz satsın. Nə bilim, keçdiyi seminarlarda pulsuz keçsin. Yəni belə bir düşüncə necə ola bilər? Adam illərlə əziyyət çəkib, təcrübə toplayıb ki, kimsə onu bu təcrübəsindən pulsuz yararlana bilsin. Yəni bu hər şeydən qabaq belə bir şey eləsə, bu insan öz əməyinə hörmətsizlik eləmək olur, etmiş olar. Bunu nəyə görə sizə misal verirəm? Bəzi dostlarımız var, gəlib sual verirlər ki, biz təlimlər pulludur. Dostlar, indiki zamanədə kim kimə pulsuz nəsə öyrədə bilər ki, Temboli trading kimi sahədə. Yəni burada bir saniyənin belə qarşılığı qızıla bərabərdir. Yəni götürək məsəl üçün təlimçinin biri mən. Mən öz ailəmə, öz yaxınlarıma ayıracağım vaxtı, özümə ayıracağım vaxtı niyə kiməsə gedib pulsuz olaraq təlim keçməliyəm ki? Tamam, mən pulsuz olaraq Telegram kanalımda hamınız bilirsiniz. Hələ də qalır. Kim inanmırsa girib baxa bilər. Telegram kanalımda pulsuz olaraq trading sahəsində kitablar paylaşmışam. Müəyyən bir indikatorların izahını vermişəm. Yəni tək orada bir 20 dənə kitab paylaşmışam. Onun ümumi dəyəri bəlkə 500 manatdır. Yəni onları mən pulla almışam. Amma pulsuz olaraq paylaşmışam. Yəni pulsuz bilgi də bir yerə qədərdir. Yəni onu demək istəyirəm. Amma nə məsələdirsə, nə əmmadırsa, yəni bu tək trading sahəsində belə deyəm. Mən başqa sahələrdə belə görməmişəm həqiqətən. Gəlib deyirlər ki, biz təlimlər pulludur. Pulsuz təlim var ki, biyəm. Acizə sizə bir misal verim. Dostlar, məsələn, misal üçün bunu verirəm, başa düşməyiniz üçün. Götürək bir boks müəllimini, düzdürmü? Biz hər hansı bir, belə deyək, boksla məşğul olmaq üçün, yəni söhbət professional qaydada gedir. Gedirik bir təcrübəli boks müəlliminin, belə deyək, idman müəlliminin yanına. Ona müəyyən bir pul qarşılığında ödəniş eləyirik ki, o şəxs bizə öz təcrübələrini paylaşsın, bizə bu işi öyrətsin. Yəni onda əgər biz trading sahəsində deyiriksə, yaxşı müəllim pulla təlim keçməz, onda belə çıxır ki, yəni həqiqətən bu çox gülməli bir vəziyyətdir. Onda belə çıxır ki, biz boks müəlliminə deməliyik ki, ay müəllim, sən bu işi belə yaxşı bilənsənsə, belə yaxşı boksyorsansa, niyə pulla keçirsən ki, elə pulsuz keçirən də? Yəni başa düşürsünüz bu necə bir absurd bir vəziyyətdir? Yəni real həyatda adi bir çörəyə belə biz gedib pul verib pul qarşılığında alırıq. Amma yenə deyirəm, nə hikmətdirsə, trading sahəsinə gələn 10 nəfərdən 9-u söhbət təlimlərdən gedir. Təlimlərin pulsuz olmağını istəyir, pulsuz qoşulmaq istəyir təlimlərə. Yəni bir dənə fikirləşin də, hər şey qoyun bir qırağa, bir məntiq var, beyin var. Yəni hər hansısa bir insan, söhbət təcrübəli, işini bilən insandan gedir. Neçə illər ərzində qazandığı təcrübəni, qazandığı praktikanı niyə gedib kiməsə pulsuz olaraq, təmənnasız olaraq öyrətsin? Yəni bu videoya kim baxırsa, yəqin ki, hər birimiz müəyyən bir peşənin sahibi, müəyyən bir işin sahibi, düzdürmü? Yəni hansı birimiz tanımadığımız bir insana bu işi, indi istisnalar qaydanı pozmur, o heç, yəni reallıqdan danışıram da mən bugünkü gündə. Hansı birimiz öz illərlə əziyyət çəkib, gözümüzün nurunu tökdüyümüz bir sahədə, gözümüzdən daha qan gələnə qədər yuxusuz qaldığımız gecələri saysaq, yəni bu qədər əziyyətdən sonra gedib tanımadığımız bir kiməsə öz işimizin sirlərini nöqtəsinə vergülənə qədər öyrədə bilərik. Yəni belə bir şey demək olar ki, mümkün deyil də. Yəni %90% mümkün deyil. Amma yenə deyirəm, nə məsələdirsə, hamı gəlir trading sahəsində, hamı gəndə əstəğfurullah, yəni %90%. Gəlir ki, biz, yəni 10 nəfərdən rahatı bu 9-u verib də bu sualı mənə ki, müəllim, biz təlim pulludur, yoxsa pulsuz? Yəni inanın ki, mən bu sualı eşidəndə, yəni çox belə dəhşətə gəlirəm də. Yəni söhbət yenə deyirəm, ha, professional təlimdən gedir, ha, yəni da elə belə yox. Yəni professional bir təlim ki, mən bu təlimdə sizə ömürlük çörək verirəm. Bunun qarşılığı mən gündə 2 saatımı hər həftədə 2 dəfə, 3 dəfə
2 saatımı, 3 saatımı burada boğazımı cıram, özümü öldürürəm. Təcrübələrimi sizinlə bölüşürəm. Yəni bunun qarşılığı, bu qədər əziyyətin qarşılığı pulsuz ola bilərmi? Yəni təmənnasız ola bilərmi? Və yenə əvvəldə dediyim mövzuya qayıtmaq istəyirəm təkrarən ki, bəzi şəxslər var ki, deyirlər ki, niyə təlimi pulla keçirir? Onsuz da məsəl üçün mən müəyyən bir qiymət qarşılığında keçirəm təlimi. Var da belə bir şəxslər deyir ki, o pulu bir dənə tradingdən, bir dənə əməliyyatdan götürür də. Niyə o gedib pulla təlim keçsin ki? Dostlar, siz necə düşünürsünüz ümumiyyətlə? Baxın, mən sizə belə bir misal çəkim. Sən bugünkü gündə bir trader bir əməliyyatdan məsələn 50 manat pul götürmək istəyirsə, o traderin düzgün risk menecmenti ilə minimum həmin traderin 5000 manat kassası olmalıdır. O insanın 5000 manat kassası olmalıdır ki, o girdiyi bir əməliyyatdan əgər TP olsa, ararını da birin birə tutsa, bir 50 manat pul götürsün. Yəni dostlar, bura necə deyim, mərc sayti deyil. Burada hər hansı bir futbola şot yazmırsınız. Nə bilim, bu digər mərc oyunları deyil də 10 manat atasan 1000 manat götürəsən. Yəni bura bu sahə deyil dostlar. Kimsə əgər bu düşüncədədirsə, mən 100 manatla başlayacağam, nə bilim 100 manatı qaldıracağam, 10.000 eləyəcəm. Yəni çox təəssüf ki, o insanlar burada uğursuz olacaqlar. Yəni belə bir düşüncədəsinizsə, yəni sizə məsləhətim budur ki, bu düşüncədən çıxın. Yəni belə bir dünya yoxdur. Yəni bir trader, yenə deyirəm, söhbət professional traderdən gedir, yəni hər qıraqdan keçəndən yox. Bir trader qrafik qarşısında oturub baxır, onun strategiyasına uyğun əməliyyat varsa, o əməliyyatını açır. Amma bəziləri elə fikirləşir ki, trader elə səhər saat 9-dan axşam 6-ya oturur, dayanmadan pul qazanır da, ancaq beləsinədir. 20 dənə, 30 dənə, 40 dənə, 100 dənə əməliyyat açır. Dostlar, belə bir dünya yoxdur. Yenə deyirəm, buranı oyunla səhv salmayın. Bura ticarət sahəsidir. Bir daha qeyd edirəm dostlar, çalışın bu miflərdən uzaq olun. Bunlar hamısı yaxşı trader təlim keçməz, ay nə bilim, təlimlər pulsuz olmalıdır, təlimə niyə pul verim? Yəni, bu sadəcə mənim, bəli, mən də açıq danışıram, təzə-təzə bu sahəyə başlayanda yeni-yeni, hardasa 4 il bundan əvvəl başlayanda, bəli, mən də bu düşüncədə olmuşam ki, əşi, yox, təlimə niyə pul verəsən? Çünki mənim ətrafımda o vaxt olan insanlar belə düşünürdülər. Və sürü psixologiyası deyilən bir anlayış var da, yəqin ki, bir çoxunuz bilirsiniz. Mən də sürü psixologiyasına düşmüşdüm. Hamı deyir ki, yaxşı adam, yaxşı trader pulla təlim keçməz və yaxud da bir trader pulla təlim keçirsə, o yaxşı trader deyil. Yəni, çox təəssüf ki, bəli, mən də bu düşüncədə olmuşam. Amma insan özünü inkişaf elətdirdikdən sonra görür ki, reallıq bu deyil. Mənim özüm şəxsən bir 2000 manatdan yuxarı indiyənə təlimlərə pul tökmüşəm. Müəyyən şeyləri özüm kombinləmişəm, müəyyən şeyləri öz belə deyim, qrafik qarşısında vaxt keçirərək özüm nələrsə, öz fantaziyama uyğun nələrsə quraşdırmışam, əlavə konfirmasiyalar vermişəm. Yəni təbii ki, məsəl üçün mən də vaxtı ikən düzgün bir yerdən təlim keçsəydim, yəni bugünkü gündə indiki çatdığım səviyyəyə daha da tez çatardım. Amma yenə deyirəm, mən də çox təəssüf ki, bu düşüncədə olmuşam ilk başlarda ki, yox, mən heç vaxt təlimlərə pul vermərəm, mən elə özüm trade eləyərək, ziyan eləyərək qazanacağam. Yəni, sonu yoxdur dostlar. Əgər kimsə yenə də bu düşüncədədirsə, yəni, özü bilər. Yəni, zaten əvvəl-axır mən deyənə gələcəksiniz. Yəni, bu video burada qalacaq, inşallah. Yəni, əgər kimsə elə düşünürsə, yox, təlim nə deyə, mən təlimə pul vermərəm, bu işi professionalda öyrənmərəm, mən özüm tək başına öyrənəcəm. Tamam, ged öyrən. Sən konkret olaraq demək olar ki, %99% halda sən pulunu qurban eləyəcəksən marketing makerlərə. Yəni, bu heç nə demirəm də, yaşayarsınız, görərsiniz. Ona görə də dostlar, mənim sizə məsləhətim budur ki, bu işi, trading sahəsini professional qaydada görmək istəyirsinizsə, yəni birinci növbədə bilməlisiniz ki, trading sahəsi, yəni öz-özlüyündə bir sənətdir, bir peşədir. Necə ki, zərgərlik bir peşədir, necə ki, maşın ustalığı bir peşədir, necə ki, telefon ustalığı bir peşədir, trading də o peşələrdən biridir. Bəli, asan deyil, heç kim demir ki, asandır, amma öyrəndikdən sonra, yəni düzgün strategiya bildikdən sonra, risk menecmentə əməl elədikdən sonra, disiplinə, nizam-intizama əməl elədikdən sonra, dostlar, bu sizin üçün ömürlük çörəkdir. Yəni, dünyanın harasından, planetdə harada olduğunuzdan asılı olmayaraq, bu iş sizin üçün ömrünüzün sonuna qədər çörəkdir. Yəni, bunu unutmayın. Amma yenə deyirəm, bir şərtlə ki, bu işi professionallardan həqiqətən
işini bilən şəxslərdən öyrənəsiniz. Dostlar, video bu qədər idi. Ümid edirəm ki, bir çoxuna mənim bu dediyim reallıqlar çatdı. Bir çoxu bu, belə deyim, dırnaqarası doğru bilinən yanlışların artıq yanlış olduğunu həqiqətən də qəbul edirlər. Əsas odur ki, dostlar, yenə də deyirəm, sizə sadəcə məsləhətim budur ki, çalışın bura pul qoymamışdan qabaq, yəni bu işdə təzəsinizsə, yeni addımlayırsınızsa, bu işə birinci növbədə pul qoymayın. Yəni yatırımı, pulu belə deyim, özünüzə inkişafına qoyun. Doğru təlimçidən doğru təlim alın. Sağ olun dostlar, inşallah növbəti videolarda görüşərik.